və onlar da dediyim kimi sual tipləri çoxdur. Bunu öyrənmək üçün müəyyən qaydaları mütləq yaddımıza saxlamalıyıq. Bu qaydalardan birini indi öyrədirəm sizə quzular. Çox çox gözəl bir qaydadırdı. Yəni o qədər bu qaydanı köməylə o qədər çətin misallar həll edirik ki. Baxın, bu bir polinomdur. Bunu x-1-ə böləndə qalıq 0 verirsə, bu birsə nə deməkdir? Və bunu birnə biz x-1-i 0-a bərabər eləyirik özümüzdə. x-i 1 tapıramam gətirib bu polinomun yerinə qoyanda, yəni təkcə buna da bir Px polinomu desəm qızılar. X01-i 0-a bərabər elədim. Bu o deməkdir ki, P1 bərabərdir, bax bu qalıq az 0-a. Bu deməkdir. Bir dənə izah eləyim. Px polinomunu bax. X-1-ə böləndə qalıqda məsəl üçün 5 veribsə, elə birbaşa yazıram ki, bax x-1 0-a bərabərdir. P1 bərabərdir 5-ə. Və bunu bu tərcüməni başa düşsəzsiz çevrilməni. Yəni bu ifadə ilə bu ifadə eyni mənanədadır. Vəssalam bu fənnəmdə bu sualları çox keçə həll edəcəyik. Baxın indi qızular. Dəyiyim kimi x-1-i 0-a bərabərləşdirdim. x-in yerinə 1 qoyuram, olur 1^6 - 3 * 1^3 / a = 0-a. Vəssalam a bərabərdir burada nəyə? 1-dən 3-ü çıxanda +40 tərəfə keçir müsbət. Görə buna aid bir misal varsa onu dələk başa düşək, tamam. Bu sualı sizə həll eləyirsiz. Buna ipucu verim. Burada sadəcə x^4-ün əmsalı soruşulduğu üçün burada fikirləşməlisiniz ki, x^4-lər harda alınır. Yəni ancaq onları götürüb eləyə bilərik və ya da marjin həllərə də baxarıq gələn videolarda. Dərrcə sualına baxaq. Bir polinomun dərəcəsi deyir Px. Burada dərəcədə qaydalar çoxdur. Mən o qaydaları tələbələrimi öyrətməyəm. Çünki həm əzbərçi olurlar, həm də qayda da çoxdur. Də hər mövzudan 10-15 dənə qayda öyrədəndə, yəni biz riyaziyəti yetişdirmirik. Biz şablonçu yetişdiririk. Ona görə mən deyirəm ki, az az tələbələr. Bir polinomun dərəcəsi 3-ə bərabərdirsə, götürün yazın Px bərabərdir x kubu bunun önündə, arxasında nə var məni ilgiləndirmir. Bu 5x³ + 50x + 70 ola bilər. Heç ilgilənmirəm onunla. Çünki məndə dərəcə misallarında onların rolu olmur. İndi deyir ki, p²dən x³-ün dərəcəsi nədir? Uyğun hesablayaq da. p²-ı x³-nü əvvəlcə düzəldək. 1-ci şeyə qoyaq. x³-ün yerinə ha burdan bu 3-ə qoyaq. Olur nə? x-in kubunun kubu, bir də kvadrat var axı burada. Polinomun da kvadratına baxıram. Nə eləyir? x-in kubunun kubu x-i 9 eləyir, ondu üstü 2 x-i 18 eləyir və sonra. Sadə şəkildə həll etdim bu misalı. Varsaq bir dənə dərəcə eləyək. Yəni bayaq dediyim misaldandır, superdir. Nə edirik? Ha, bunu xalqın dilinə çevirirəm x to 5 bərabər 3 olur. düz. Ə əvvəlcə əvvəlcə yox, elə hə də buradan x-i tapaq 5-inci dərəcədən 3 olanda. Onda mən nə edirəm? Bax bunu tərcümə edirəm. Baxın. P 5-inci dərəcədən 3 bərabərdir 4-ə. Və salam. İndi gəlin burda yerinə qoyaq ifadəni götürürəm, gətirib burda yerinə qoyaq. 2 vurulsun 5-ci dərəcədən, üstü, on, dərəcədən üstü, gələ, El, 3 ün üstü 10 - 5-ci dərəcədən 3 ün üstü. Məgələ qoymərdim elə x-i 5/3-ə bərabər də nəzərə alardım məsələn. Olsun. İndi gəl k bərabərdir 4 tənliyini həll eləyirik. Bu eləyir 2 vurulsun 3 kvadratı 18 çıx. Belədir 3 / k bərabərdir 4-ə. Buradan da k nəca tapılır? Burada 15 edir, o tarafı çetende 11. Bu da geçe sual edir. Bunu siz elde edersiniz.